Ayda, səhər açılı be. Ən yaxşı mən gedim fitnesə, yəni biraz güz yığım hep olma. Bu nədir? Çox zəif olmuşam. Ama ən birinci deyirəm, bir dənə restorana gedim, biraz yemək yiyeyim, ondan sonra da fitnesə gedim. Çünki ac qarına məncə fitnesə getsəm yaxşı olmaz. İndi isə gedim mən, biraz yemək yiyeyim və ondan sonra fitnesə gedim. İndi isə gəldik yemək yiyəcəyimiz yerə. İndi isə maşımı burada saxlayayım və biraz yemək yiyeyim. Yəni, bayaq nə yaxşı da zəng elədim, yeməyimi hazır qoyublar bura. Ah. Ah, çox dadlıydı. İndi isə gedim pulu qoyum bura. Pulu qoydum və indi isə fitnesə gedə bilərəm. Maşın arxası nasıl olur? Ha, heç olmuyor. İndi isə fitnesə gedim. İndi isə fitnesə gəldik. Maşımı burada yəqin ki saxlamağa cərimə yazmazlar da. Ya saxlayıram, nə olar olar. Oy da, fitnesə gəldik. Over fitness. Biz burada nə var? Ha, bura yaxşısıdır. Bizə bura lazım deyil. İndi isə burada biraz boks eləyək. Vay, ağabey, niyə vurur burada? İndi isə bir yan qaşır, qumba bir vuruş gəlir. Qaşa. İndi isə ayda, yerim getdi, nə pis idi. İndi isə öz-özümə hərəkətlər edeyim bəzi. Tok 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 tok. Qaşay. İndi isə bura gedək. Qalxaq. Oy da. Ah. Xəstəxanaya bağlandım. O nəydi? Çox böyük bir zərbə aldım. Amma yenə də geri fitnesə gedəcəm. Bir dənə həkimlərdən icazə aldım. Fitnesə mənə qoyurlar. Oldu, çox sağ olun. Ah, fitnesə qoydular. İndi isə fitnesə gedə bilərəm. Bu yox, nə idi? Dəmir idi. Allah düşdü üstümə. Uydu, o nə idi? İndi isə mən buralardan bir dənə maşın tapım. Və ondan sonra fitnesə gedim. Səhər açıldı. Maşını tapıb tez fitnesə geri getməliyəm. Ha, indi isə fitnesə geri gəldim. Bu səfər diqqətli olacağım. Yenə üstümə ağırlıq düşməsin. Aslında ağırlıq mı düşdü mənim üstümə? Hiç yadımda deyil. Mənim fikrimcə elə olardı. Çünki bəlkə də mən oradan yıxıldım. Çünki həkimlər yıxılmışam dedi. Hər nə isə bir dərəcə şey olmaz inşallah. İndi isə və burada idmanımızı eləmişdik. Bir dənə tok qoymuşuq. Bir dənə də qaşıq. İndi isə yuxarı qalxıb ikinci mərtəbəyə. Diqqətli. Yəni hər şey ola bilər. Oba, dostlar, indi əsl bir şey gəldi. Nətərsiz? Yaxşı oldu. 45-mi göründü. İndi isə mən burada biraz idman edeyim. Amma bomba bir idman yeridir bura. Yuxum gəldi. İndi isə başımı oynadım. Sizə çox uzandıq. Belimizi açmaq üçün. İndi isə burada hoppanaq. Bədənimiz açılsın. Bəs çox hoppanaq. Çox.
Neyse, biraz mən bəsəbət sürüm. Ayaqlarıma xeyirdir. Çox yoruldum. Uyda. O qədər baş sürdüm ona baş sürmək idi. Amma yenə də idmandan vaz keçmək olmaz. İndi isə biraz bu ağırlıqlardan qaldım. Əşi! Bu da bitti. Belim ağrıdı, o nə idi? Çox yoruldum. Heç bu qədər fitnesli yorulmamışdım. İndi isə deyirəm, bəlkə bunu qaldırım. Bunu indi qaldıracağım. Uy, uy da. Yıxıldım ola. O qədər yorulmuşam, ayaqda dura bilmirəm. İndi isə biraz burada qalsın belə, kuruluyum. Bunu ən birinci qasmalıyım. Bir daha hamıya salamlar dostlar. Bu gün yəni bir günümü çəkdim. Həqiqətən indi bu dəqiqə mən trenajora gedirəm, yəni fitnessə. Dostlar, yəni sizə də tövsiyə edirəm. Siz də fitnessə gedə bilərsiniz. Yəni orada idman eləyə bilərsiniz. Dostlar, bu videomuz bu qədər olsun. İnşallah bəyənərsiniz. Belə videoların davamını istəyirsinizsə videoya like atıb kanalıma abunə olmağı unutmayın. Sağ olun.